Hörmətli izləyicilər, hörmətli Azərbaycan xalqı, hörmətli Azərbaycanlara dost olan xalqlar, bugün Azərbaycan diaspora həyatında çox mühüm bir hadisə baş verir. Bugün Moskva forumu və Moskva ətrafı Azərbaycan forumunun keçirilməsi, eyni zamanda bu forumun ikinci bir hissəsi olaraq yeni bir Azərbaycan təşkilatının yaradılması çox böyük bir tarixi hadisə kimi qiymətləndirilməlidir və bunu burada iştirak edən və regionlarda buna böyük ümidlərlə baxan minlərlə, on minlərlə Azərbaycanlılar təbii ki, belə qiymətləndirilər, belə dəyərləndirilər və onların ürəyindən olan çoxdan belə bir hadisənin baş verəcəyini gözləyən Azərbaycanlılardır və bugün biz bugün bu forumun iştirakçısı kimi, hətta Novosibirskidən bilirsiniz ki, orada yaradılan Mecregional Kongreslər İttifaqının Assosiasiyasının prezidenti kimi mən də iştirak eləmişəm. Hətta Təşkilat Komitəsinə də belə seçildim, idarə heyətinə də məni daxil etdilər və həmin forumun və yeni yaradılan təşkilatın deməli, təsis konferansında bir iştirakçı olaraq bu hadisə məni də sevindirdi və mənimlə bərabər bir deməli, assosiasiyada cəmləşən 27-yə yaxın müxtəlif deməli, diasporalar və onların ətrafında birləşdirən Azərbaycanlıların sevincinə səbəb oldu. Çünki burada artıq çoxdandan diaspora həyatında baş verən acınacaqlı vəziyyətin, acınacaqlı durumun artıq bir katastrofik bir vəziyyətə çevrilməsinə deməli, doğru gedən günlərdə hətta başqa bir millətlərin müzakirə mövqeyinə çevrilə bilə baş verən hadisələr artıq bizim dövlətimizin və millətimizin imicinin formalaşmasına çox böyük ağır xələl gətirən hadisələrə son qoydu. Bu sevindirici hal olmasın, bəs nə olsun? Doğrudan da son vaxtlar diasporada baş verən hərc-mərciliklər, o necə deyərlər, göbələk kimi bir-birinin ardınca diaspora, yaranan diaspora təşkilatlarının hamısının birinci olmaq arzusu və yaxud da ki, bir-birlərinə şər ataraq bir-birlərini ləkələmək məsələlərinə deməli, insanların deməli, son qoyulacaq günün kimi də bunu qəbul elədilər. Təbii ki, forumun və yaradılan təşkilatın əsas məqsəd və məramı ondan ibarətdir ki, doğrudan da bu diaspora təşkilatlarının yenidən nəfəs almasına dəstək olsunlar. Yenidən bütün tək xalqımız üçün deyil, həm də dövlətimiz üçün əhəmiyyətli bir sahə olan diaspora təşkilatında lobbiçiliyə doğru addımın başlanğıcı kimi özlərini deməli, təqdim etsinlər və bunu təqdim etmək də müəssər oldu və Azərbaycan diasporasının, diaspora təşkilatlarının deməli, 55 iştirakçısının deməli, şahidçiliyi ilə və iştirakı ilə bir mənalı şəkildə yeni yaranan təşkilatın prezidenti deməli, bütün Azərbaycan ictimaiyyətinə də və diaspora ictimaiyyətinə də, Rusiya ictimaiyyətinə də məlum olan Füzuli Məmmədov seçildi və hətta heç etiraz edən də tapılmadı, bir nəfər olsun belə.